416 günde insan içeride oturup bir neferde Efes Beyazı yalvarır ki bir nefer belediyede bir düz emelli insan tapın gelsin hakikati desin. Yok da neyi diyecek? Neyi diyecek? Diyor kardeş yalandan da olsa gelsin desin ve siz de deyin ki hala onun dediği hakikate okşuyor. Getirdikleri oydu da neydi o Şamhalıydı da desin Kasımov idi. Şahbaz, özür istedim. Şahbaz. Deyir 8000 manat orada müalicəmə pulu yığmışdım. Qapıda dedilər bir nəfər gəlir. Hiç tanımadığım adamdır. Çıxartdım pulu verdim deyir gel. Mən belə patriot oğlanam. Belə canlara dəyən oğlanam. Kim gəlsə qapıma Azərbaycan Avtomobil Yolları Agentliyinə mən Matrosov kimi sinəmi qabağa verib hamının qabağına çıxacağım. Əvvəla səndə 8000 manat otaqda neyinirdi? Ay Şahbaz, ay nə bilim Qasımov, ay nə bilim Şəmkirin qara qarası. Başka sözü demirəm mən. Məhsəti xanımla da bağlı. Ölkədə baş prokurordan yuxarı indi birdən ambusmana. Bizim ambusmanın vallahi incimək lazım deyil, hörmətli Səbinə xanım. O günkü açıqlamalarınızdan sonra mən artıq şübhə eləmirəm. Çox biabırçı bir açıqlamaydı. Biz sona qədər təmkinlə dinleyin. Jurnalist sizə sual verir. Sona qədər təmkinlə dinleyin və təmkinlə cavab verin. Mən ola bilsin, kiminsə xoşuna gəlməyin. O necə ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri indi orada özü üçün komanda formalaşdırır. Təki orada Üzeyir Cəfərov olmasa. Üzeyir Cəfərov 81-ci ildə kamera və mikrofonlar qarşısındadır. Azərbaycan, o rəhmətli Heydər Əliyevə deməli, Kremli göstərəndə deyir, mən burada işləyəndə sizin çoxunuz heç planda yox idiniz. Mən də mətbuatda, hələ eseri vaxtı, ondan sonraki dönəmlərdə, mənim çalışdığım dönəmlərdə heç çoxu yox idi. Şortikdə gəzirdilər, heç planda yox idi. İndi hörmətli Sahil Babayevin tapşırığına əsasən yığın hərbi ekspertləri və onlara təlimat verin ki, biz necə işləyək. Ay, vay, vay, işləyirsiniz. Darıxmayın. İlgəmişim, buradan İnam Kərimova müraciət edirəm. Bu Səlim Müslümov nə qədər belə konservasiyada saxlayacaqsınız? Aa, deyəsən, Guinness-in rekordlar kitabına düşmək istəyirsiniz. 3 ildir, 4 ildir, heç İlkin Süleymanova məhkəməsi o qədər getmədi. Xeyr olay, bu Səlim Müslümov nədir? Belə əvəz olunmaz bir insandır, onu məhkəməsini yekunlaşdıra bilmirsiniz. Ya qərar vermək çətindir. Ha, Həsən Ağanın qohumudur. Ayıbdır, məhkəmələri də oyuncağa çevirilməyin. 50 dəfə demişəm, gətiriblə Tatiana Goldman var idi biri. Mən ona deyirəm, ay xanım, sən heç burada yazılamaya bilirsən, da. Nə da? Qusi, qusi, qa. Hakim heç bilmir, məsələ nədəndir? Hakim, tək ali məhkəmədə, biz tolerantıq, bizdə Rus hakimləri də var, bizdə nə bilim, başqa millətin hakimləri də var. Qədər sən vətəndaşının taleyi həll olunur. Hakim heç bilmir, söhbət nədən gedir? Fatih qalq, Fatih otur, Elə desə, qardaşım, keçə elə o avtopilota da, heç hakimlərə bu qədər maaş vermək lazım deyil. Knopkanı basaq, qərar dəyişdirilmədən saxlansın. Dilim yara oldu. Deyirəm, notaris əgər saxtakarlıq eləyibsə, hörmətli hakimlər çıxarın, deyin ki, notaris saxtakarlıq eləyib. Sonra deyirik ki, haqqı pozulub. İndi bir fakt göstərəcəm mən sizə. Qoçular çıxıblar cəmaatı şülgüt eləməyə. Hara baxır hüquq mühafizə orqanları? Burada yazılı, Azərbaycan ordusunda əskər maaşları mənimsənilir. Hörmətli Müşfiq bəy, yazın konkret hərbi hissəni, biz də buradan səsləndirək. Mənim üçün heç bir problem yoxdur buradan səsləndirməyim. Ha, burada Faiq bəy yazır, deyir, komutanım Ombudsman Azərbaycanından danışa bilmir. Yox, danışır, Faiq bəy. Məsələ burasındadır ki, çox uğursuz Ombudsmandır mənim üçün, yəni mənim yanaşmam odur. Allah Elmira xanım Süleymanovaya şəfa versin. İndi biraz həm yaşına görə, həm də sağlamlığında ciddi problem var. Mən valla ölkədə ombudsmanın o varlığı ilə yoxunluğu ancaq bəyanat, nə bilim, preventiv qrup ora getdi, preventiv qrup bura getdi. İş görmək lazımdır. Nə, Sevda xanım, nədən ehtiyatlı olun? Alnımda nə yazılıbsa o olacaq da. Zaman bəy deyir ki, nə qədər tənqidlər olsa da biraz da tərsinə işləyir. İşləsinlər. Onlar tərsinə işləyəcəklər və əksinə eləyəcəklər. Və
Qardaş, Üzeyir olmayacaq, bir başqası olacaq. Bir başqası olacaq. Nədir? Tənqidin də tənqid bu iş üçün lazım olan məsələlərdir. O gün Azərbaycanın Xarici İşlər Naziri, sabiq Xarici İşlər Naziri Tofiq Zülfüqarov Lənkərana gedib bir status yazmışdı. Utanım yeri vay sənin, Taleh Qaraşov. Utanasan sən. Neçə ildir orada 30 durublar səni, belə möhkəm-möhkəm bıraxmırlar. Kimdən o postu təhvil almışsan? Lənkəranı nə günə qoymuşsunuz siz? Vaxt yoxdur da, neynəsin? Kişi o qədər belə qlobal işlərlə məşğuldur, orada İran məsələsi ilə, nə bilim, Fələstin məsələsi ilə məşğuldur. Lənkəranın mərkəzi küçələrinə baxırsan, kanalizasiya, o Lənkəranı o günə qoyanları Allah Taala da bir gün pis günə qoyacaq. Cənub mirvarisini o günə qoyanlar var orada, elə Lənkərandan olan icra başçıları da var idi, kənardan gələnlər də. Tofiq Zülfüqarov deyir ki, mən Lənkərana xəcalət çəkdim. Mən şəkillər var, o şəkilləri sizə göstərsəm, inanın ki, nifrət eləyərsiniz. Elə sosial şəbəkələrdə görmüşsünüz. Artıq dəyişmək lazımdır. Gözləyirlər, bu icra strukturlarında dəyişiklik olacaq. Gül kimi şəhərlərimiz var, gül kimi rayonlarımız var. 30 durublar orada bəy balalarını, əllərini ağdan qaraya vurmurlar. Amma yolu qaşımağa, bir yolu nə qədər qaşıyarlar? Bir yolu nə qədər qaşıyarlar? Biraz desin, mövzudan yayındıq. Dəyərli dostlar, gəlirəm indi, deməli, Ağsu rayonundan, deməli, Qazi Babayev Ramil Kamiloğlu. Yəni bu, Gənc Qazilər İctimai Birliyinin rəhbəri Hacı Vəliyevin yazdığını oxuyuram. Mən bu məsələləri məcburəmi buradan səsləndirim. Qazi gedir, deməli, Ağsu rayonu icra hakimiyyətində çıxan kimi oradan gedir, özünü asır. Niyə? Xeyrdua verirlər ona icra hakimiyyətində. Necəncə, qazi də özünü asır. Niyə qazi özünü asmalıdır? Erməni qabağından qaçmayan igidimiz, gəncimiz niyə problemlərinin həllinə nail olmur və o insan özünə qəsd edir? Babayev, deməli, oxudum, şəkilinə də baxırsan, maşallah, gül kimi uşaqdır, yəni cavan insandır, amma yəqin ki, ona nə isə deyiblər ki, siz bilirsiniz, o insanlar çox həssas adamlardır. Müharibə keçiblər, ölüm görüblər, itim görüblər, yanlarında ən yaxın dostlarını itiriblər. Olmaz belə, valla olmaz. Hal-hazırda bizi 4-cə yaxın izləyicisidir, bu yarım saat ərzində çalışıram, yəni o problemləri hamı da deyir ki, elə bu səhərdən axşama kimi şikayət edir. Qardaş, mən də durum, onsuz da baxırsınız da, elə sağa da baxırsınız, tərifləyirlər, sola da baxırsınız, tərifləyirlər. Mən də gəlin burada oturum, tərifləyim, siz də mən Allah cəmi ölənlərə rəhmət eləsin, rəhməti atamı gündə 7 dəfə söyərsiniz. Niyə? Nə var? Mən əksinə burada problemləri dilə gətirirəm ki, heç olmasa əlaqədar qurumlar lazım olan addımı atsınlar. Niyə bizim cavan balalarımız şəhid olmalıdırlar? Niyə bizim cavan övladlarımız, fərqi nədir? O Ağsudandır, indi Qazi Babayev Ramili deyirəm. Mən öz övladlarımdan onu ayırmamalıyım. Niyə özünə qəst eləməlidir? Niyə intihar eləməlidir? Orada şöbələr var, şöbələr yaradıldı. Nə oldu? O şöbələr də artıq biabırçılıqdır. Valla biabırçılıqdır. Yer gəlmişəm buradan. Dünən bizim dəyərli həmkarımız Əzizə xan İsmailovanın, yəni sosial şəbəkədəki sonuncu, deməli, statusuna baxın. İki nazirin söhbəti. Sahil Babayevlə Məcnun Məmmədovun. Əmək və Əhalinin sosial, az qalmışdı deyəm, qənimi nazirliyi ilə, deməli, sosial müdafiəsi nazirliyi ilə, kənd təsərrüfatı naziri gör bir-birindən söhbət eləyirlər. Və Sahil Babayev orada deyir ki, bilirsən də burada, kətdə gedir ağac buduyur, nə bilim, yalan olmasın, 1500 nə qədər rəqəm yazmışdı orada, orada bizim hörmətli dostlarımız rəqəmləri yazmışdılar. Bu ağaca nə qədər budamaq olar mı? Başa düşün, bu Allahın çayı, mən cənub zonasında o çay yığımını görmüşəm də, neçə dəfə onu o qayçı ilə və yaxud da ki, əllə çay yığırlar. İldə bir dəfə, iki dəfə də maksimum.
Bəs bu yerdə qalan ayları nə etməlidir? Ağzını açıb havaya Allahdan o nə deyirlər? Hava ilə yaşamalıdır. Deməli təklif edirəm hörmətli Əzizə xanımın o statusuna baxın, görün nələr yazıb bizim dəyərli həmkarımız və özünüz də zövq alasınız. Əzizə xanım çox obyektiv, mənim hörmət elədiyim həmkar dostlarımızdan biridir. Ona görə də mən Əzizə xanımın, Əzizə İsmailovanın anten deməli 101-dir, səhv eləmirəmsə. Yəni o kanalın aparıcısıdır, bizim dəyərli bacımız, xanım həmkarımızdır. Çox gözəl bir deməli status yazmışdır. Deməli